Azərbaycan toylarını ən baxımlı və maraqlı edən amillərdən biri də rəqslərdir. Toylarımızda demək olar ki, əvvəldən axıra qədər meydan boş qalmır. Lakin son zamanlar məclislərdə qarşılıqsız rəqslərin şahidi oluruq. Belə ki, kişilərin sərt və texniki hərəkətlərlə etdiyi rəqsi indi qadınlar edir, həm də kişilərlə. İldir rəqs müəllimi kimi fəaliyyət göstərən Səriyyə Musəvi deyir ki, qadın və kişi rəqsləri bir-birindən kəskin şəkildə fərqlənir. Qadın rəqsini ayaqların düzgün hərəkəti, bütün diqqəti əl və bədənin yuxarı hissinə yönəlməsi, çiyinlər, baş, üzün mimikasının daha yumşaq işlədilməsi təşkil edir. Kişi rəqsinin isə əsas əlamətləri ayaqların texnikası, barmaqların üzərində dayanma, çevik hərəkətlər, dizlər üstündə sürətlə yerə enmədi. Bu qanuna uyğunluq pozulduqda isə ortaya xoşagəlməz görüntülər çıxır. Xanımlıq itir. Ən əsası. Həm mədəniyyətdir, həm xanımlıqdır, həm incəlikdir. Biraz qızlar köbutlaşırlar. Tövsiyə edirəm ki, qoy ona xanım rəqsləri öyrənsinlər. Deyirəm ki, gətirin, qoyun, qoy öyrənsinlər, oynasınlar, bəyənərsiz, özünüzü görərsiniz ki, fikrinizi dəyişdirərsiniz. Elə də olub, məsəl üçün, gəlib, bəyənib xalq rəqsləri. Deyib ki, qoy olsun, oynasın. Amma elə də valideyn var ki, deyir, yox, ancaq ritm oynasın. Son zamanlar profesional rəqs dərnəklərinə yazılan qızların bəziləri kişi rəqslərinə maraq göstərir. Rəqs dərnəklərində isə bu üsulla tədrisə yol verilmir. Bu addım milli rəqslərimizə xələl gəlməsinin qarşısını alması məqsədilə atılır. Məlumatsızlıq səbəbindən bu istəkdə olan valideynlər isə müəllimlərin onları maarifləndirilməsi nəticəsində yoldan çəkinir. Lakin bununla razılaşmayıb, rəqsi qeyri-peşəkarcasına öyrənən qızlar da az deyil. Bir yaxınlarda belə bir şey olmuş ki, bizim sinifimizdə bir uşaq gəlmişdi. O uşaq tamamilə yəni burada təhsillə bağlı, yəni o informasiyanı almaq əvəzinə toy rəqslərinə daha meyilli olmaq üçün. Məsələn, o da qız uşağı idi. O da bizdə o icazə verilmir ki, yəni o fəaliyyət davam olunsun. Biz də çalışırıq ki, bura gələn uşaqlar ümumiyyətlə rəqs haqqında yaxşı təhsil alsınlar. Mütəxəssis həmçinin qeyd edir ki, qadınların kişi kimi rəqs etməsini eybəcərləşdirən amillərdən biri də paltarın ümumiyyətlə rəqsə uyğun olmamasıdır. Hətta ayaqqabılarını soyunub, kobud, kişilərə xas hərəkətlərlə toyda oynamaq bir qadın üçün xoşagəlməz görüntülərə səbəb olur. Bundan başqa belə hallar əsrlər boyu formalaşan milli rəqslərimizin qorunub saxlanılmasına ciddi zərbə vurur.